Polislere hücum oldu, hücum. Bakın. Dava düştü, dava düştü, dava, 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 dava. Dünən gecə Qobopak yaşayış kompleksində karantinlə bağlı xidmət aparan polis əməkdaşları arasında, sakinlər və polis əməkdaşları arasında mübahisə baş vermişdi və sakinlərin dediklərinə görə bəzi vətəndaşlar çöldə yəni gəzərkən polislər sakinləri tutaraq, əl qolunu buraraq, təzyiq göstərərək yəni ki maşına basıb aparmaq istəyəndə insanlar bu təzyiqlərə dözmədi və dözməyərək hər kəs çölə çıxaraq polislərlə mübahisə apardı. Yəni söhbət belə başladı. Yəni sakinlərin dediklərinə görə. Polislərə hücum oldu, hücum. Baxın. Dava düşdü, dava düşdü, dava, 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 dava. Dava başladı. Polislərlə müzakirə. Polislərlə vətəndaş arasında mübahisə başladı. Polis getdi. İnsanlar polislərlə mübahisə elədi, polis getdi. İnsanlar toplaşır bir yerə. İnsanlar hər kəs yığışıb bir yerə, toplaşıb bir yerə. Nəsə baş verib. Thank you.
polislerle insanlar mübahisə edir. Yani o fakt bilinmir ne meseledir. Ne mesele olduğu bilinmir. Vətəndaş çölə çıxdığına görə cərimə olunur. Baxın, vətəndaş çölə çıxdığına görə cərimə olunur. Və ev aparırlar deyəsən, əsgərlər. Quran haqqı bir abırçılıq deyəsən. Sen bir abırsız oldun. Komutça! Atla! Kim bunu nerede? Yeni adam mı karınlar? Evet, interpretörler açıldı abi. Ne çekirsen, ne hislendim herhalde, ne çekirsen. Polislere hücum oldu, hücum. Bakın. Dava düştü, dava düştü, dava, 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 dava. Dava başladı. Polislerle müzakirə. Polislerle vatandaş arasında mübahisə başladı. Polis gitti. İnsanlar polislerle mübahisə elədi, polis getdi. İnsanlar toplaşır bir yerə.
insanlar herkes yığışıb bir yere, toplaşıb bir yere. Nəsə baş verib. Polislərlə insanlar mübahisə edir. Yəni o fakt bilinmir nə məsələdir. Nə məsələ olduğu bilinmir.